28 metrosuna 2 addımlıq məsafədə gözəl bir mənzilimiz satışa çıxmış. Gəlin mənzilimizlə tanış olaq. İlk öncə mənzilimizi gözəl mi gözəl mənzərəsindən danışmaq istəyirəm. Mən düşünürəm ki, belə bir mənzərə hər evdə görülmür. Və keçək mənzilimizi tam təqdimatına. Gördüyünüz kimi bura mənzilimizin zal hissəsidir. Mənzilimiz 170 kvadrat qanuni 4 otaqdır, dəyərli izləyicilər. Və bura bizim mətbəx hissəmiz. Zəhmət olmasa pəncərələrdən dəyərli izləyicilərimizə mənzərəmizi göstər. Onlar da görsün ki, hər bir bucaqdan mənzərəmiz necə gözəldir. Allah hər kəsə belə bir mənzərəli evdə yaşamağı qismət eləsin. Və keçək mətbəximizin yanındakı otağımıza. Buranı qardırob otağı, uşaq otağı, ofis otağı, yəni necə dəyərləndirmək istəsə dəyərləndirə bilər. Bura mənzilimizin bu hissəsidir və burada ümumi hamam otağımız var. Və keçək bizim birinci yataq otağımız. Və buradan da görürsünüz ki, necə gözəl bir mənzərəmiz var. Və keçək əsas birinci yataq otağımıza. Buranın özünə məxsus hamam otaq hissəsi. Və onu da vurğulayım ki, mənzilimizdə kameralar mövcuddur, lakin hal-hazırda işlək vəziyyətdə deyillər. Alan hər kəs, yəni bunları aktiv edə bilər. Zəhmət olmasa kameralarımızı göstərək. Belə gözəl mənzərədə sizin də eviniz olmağını istəyirsinizsə, mənimlə əlaqə saxlamağı unutmayın.